tamaşaçılarımız Ənənə Boğçası efirdədir. Ənənə Boğçası bu dəfə Ağdamdan yolunu salacaq. Görək bu Ağdamda oğlan toyunda hansı toy və adət ənənələr var. İl yarım ərzində Ənənə Boğçasının efirində ilk dəfə Ağdam toy adət ənənələri. Getdik. Kimi yemeği pişirir, kimi heyeti süpürür, kimi qonaqları qarşılayır. Əsil toy evine oxşayır. Harada görüşürüz? Orada, məktəbdə də orada. Biraz gözlə gülüm, biraz gözlə gülüm, gəlib çatır. Hazırlayaq ki, qoy Ənənə Boğçasının səsi kino gün olsun, Ağdamımızın özündən eşitilsin. Gəldik çatdıq Ağdama. Ağdam şəhəri Bakıdan 358 kilometr aralıqda yerləşir. Düz 5 saat vaxt sərf elədik ki, biz bu şəhərə çataq. İnşallah bu gecə buradayıq. Sizə sabahları qəşəng bir oğlan toyunu çəkib göstərəcəyiz tamaşaçılarımız. Bura gələndə belə içimdən belə qəribə hiss keçdi. İlk dəfə də Ağdamdayım. Misal sən də? Operatorumuz da ilk dəfə də Ağdamdadır. İnşallah bizim torpaqlarımız geri alınacaq və biz Ağdamın digər kəndlərindədir, digər ərazilərdədir, digər rayonlarımızda da qəşən toy adət ənələri çəkib sizə göstərəcəyiz ən tamaşaçılarımız inşallah. Gedək. Ağdam Qarabağın toy otağıdır, gülbüllər sayır şan gül yatağıdır. Baharın çiçəkli güllü çağıdır, nə gözəl yaraşır ad sənə yadan. Layıqdır bu gözəl ad sənə yadan, nə gözəl yaraşır ad sənə yadan. Layıqdır bu gözəl ad sənə yadan. Gəldik çatdıq Əfətli kəndinə, səhər səhərdə artıq hazırlıq işləri başlayıb. Gedək görək Əfətli kəndində nə yeməklər pişirirlər bu toylarda. Sabahınız xeyir olsun. Həmişə bu kəndə xeyir işlərə gələk. Necəsiz? Siz çox sağ olun. Həmişə siz gələsiniz. Evin nəyə olur? Bəynəmsi. Bəynəmsi. Hə, lap yaxşı. Əfətli nə deməkdi? Hələnimi dəyişməmişəm. Dəyişərsiniz. Belə də pis döyürsünüz. Rahat olmayın. Hə, bu Əfətli nə deməkdi? Əfətli. Əfətli. Afat. Əslində Afatlıdır. Afat adında bir xanım olub. Onun demək olar ki, törtörəməsidir, məndə olan məlumata görə. Bu haqda bizim hörmətli Şakir müəllimimiz var, o kitab da çap edir. Nə işlə məşğulsunuz siz bu kətdə? Mən kətdə yaşamıram, şəhərdə yaşayıram. Bakıda yaşayırsınız, gəlmişsiniz qardaşınızın oğlunun toyuna. Nə gətirmişsiniz? Nə gətirmişəm? Arvadı, uşağı. Bunlar kimlərdir? Nə qədər pul atarsınız toyuna? Nə qədər pul atacağım? Baxır özlərinin nə tərəf almaqlarına. Şişirtməyin də, şişirtməyin. Yox, yox, özlərinin nə tərəf almaqlarına. 50 manat, 100 manat. Yox, niyyətimdə 200 manat tutmuşam. Özlərini yaxşı aparsalar, biz də artıracaq. Bunlar kimdir? Bunlar da hamısı qohum övladdır. Deyibəyin xalası oğludur. Bu dayısı oğludur. O qonşudur, bu evin sahibidir. Bu həmi toyda sintizator ifa edən oğlandır, həmi də qohumdur. Belə bir. Bizə kimzən vurmuşdu bizim verilişə? Siz almışdınız, gəl bura. Babaçqada. Soyuqdur, yazıqdır, qalsın baş. Necəsiz? Çox sağ olun. Nədir? Elgün. Elgün bizim verilişdə gedən nömrəyə zəng vurub ki, gəlin Ağdamda olmamısınız. Ağdamda Ənənə Boğçası toy göstərinib. Gəlin ilk dəfə bizim kəndi çəkin göstərin. Elvin, özün subaysan, Elgün. Elgün. Elgün, subaysan, hədə. Ailəsi var. Uşaq var. Xeyir, yoxdur. İnşallah olar, inşallah. İnşallah. Biz keçək görək içəridə xanımlar nə iş görür burada. Kimi yeməyi bişirir, kimi həyəti süpürür, kimi qonaqları qarşılayır. Əsil toy evini oxşayır. Can, can. Nə gözəlsiniz. Hə, sağ olun. Neymişsiniz, necəsiniz? Bu həyətdə ilk toydu? Yox, üçüncü toydu. Qızlarımızı köçmüşük, nə oğlumuzun toydu. Bir oğlunuz var. Bəli. Hə, lap yaxşı. Bu kənddə əvvəldən yaşayansınız, yoxsa sonradan? Yox, yox, əvvəldən yaşayanım. Bəs ərədə bu kəndə getmişsiniz? Bəli, bəli. Yoldaşınızla nətər, o da bu kənddəndir? Bəli. Qohum idi? Oğludur. Hə,
dostluğunuzu xalanız oğlu. Sevdiniz, elədiniz bir-birinizi. Yoxsa evdəkilər verdi. Elə ikisinin də razılığı ilə. İkisinin də razılığı ilə. Laf yaxşı. Gəlin ceyiz gətirib. Bəli. Gəlin hansı kənddəndir? Kənd, qonşu kənddəndir. Bizim kəndimiz böyük kənddir, Əfətdi. Əfətdi kəndidir, onun aşağı məhləsi var, oradandır. Ceyiz gətirib də, razısız ceyizlərini. Bəli, bəli. Hər şey gətirib. Bəli. Oradan. Bəli. Nəsə belə çəkinirsiniz, ha? Yaman qızdır. Biz onda keçibdən yeməkləri çəkin, sonra evə girərik, yaxşı. Bu bizim çadırımız. Orada iki çadır qurulub, hə? Xanımlar üçün ayrı, kişilər üçün ayrı. Əfətdi də xanımlar ayrı əyləşir, kişilər ayrı. Hədə hədə ayrı, heylət işte. İki dənə mağar var. İkisi də böyük mağar. Birində xanımlar, birində kişilər əyləşəcək. Salam əleyküm, ay baba. Salam, əleyküm, salam. Xoş gəlmişsiniz. Həməşə toylarda, çəkilişlərdə olun. Siz ancaq burada kartof işinə siz baxırsınız. Bəli. Kartoflar bu kəndin kartoflardır, yoxsa Gədəbəydən gəlir? Gədəbəydən gəlir. Burada da yetişdirirlər kartof, soğan. Onlardan niyə yemirsiniz? Soğanı yeyirik, kartofu da oradan gətirdik. Nə qədər var kartofuda? Var da, bir 50 kilo var. Bu kənddə yaşayanlardansınız da, hə? Yoldaşınız elə bu kənddə yaşayanlardır. Bəli. Ağdamın Əfətli kəndinin. Ağdam rayonunun Əfətli Sovetliyi. Əfətli Sovetliyi. Bu yoldaşınızla nətər tanış olmuşdunuz? Qaydaq həmin illəri. Nə bilim? Çöldən çölə tapışmışdıq da, tanışlaşmışdıq. Çöldən çölə? Hə, elə belə görmüşdüm, görəndən sonra da tanışlar. Neçə yaşınız var idi o? Onda mənim 25 yaşım. Xanımın da? Xanımın da, bəli. Toy elədiniz, yoxsa qaçırdınız? Yox, toy elədiniz, toyla gəldik. Yaşay toy elədiniz? O vədə, indiki kim belə toylar deyil də, indi yaxşıdır. O vədə qarmonudur, qabalıdır, indiki çalqı alətləri o vədə yox. Onda daha canlı idi da. Bəli, onda daha... Daha maraqsızdır, hə? Onda... Xanəndələr hamısı mikrofonla oxumurdu, elə belə oxuyurdu, səsi bu kətdən vurub o səsək, o kəndə gedirdi. Sağ olun, çox sağ olun. Bura ancaq soyutmadır. Soyutmadır, iki... bu bozbaşlı kartofun üstünü tökəcəyik. Bir saniyə. Bəli. Demək bu bozbaşlı kartofun üstünə tökəcək. Kartofun üstünə yığılacaq, bəli. Altı qazan, bir, iki, üç, dörd... Altı dənə. Altı qazan yox, altı tiyan, altı tiyan bozbaşlı. Beş qazanda... soyutma ət deyəkmi, maça deyəkmi, sümük deyə daha doğrusu, sümük üstündə ət. O da göy əti ilə soyutma kimi düzülür üstü onun üstü. Sizdə onda toylarda bozbaş pişirirlər də. Bozbaş da pişirirlər, lülə də pişirirlər, tikə də pişirirlər. Baxır da nə? Aşbaz sizsiz. Yox, aqsaqqalımız da pişirir. Baş aşbaz odur. Aqsaqqalımızdır, bəli. Baş aşbazdır. Nə qədər burada ət var? Üst üstə götürəndə bir yerdə 420 kilo odur arası. Nə qədər qonaq gələcək, deyiblər sizə? Təxminən biz qonağı hazırlamışıq 550-600 adam üçün. Bu qədər adam gələcək. Kənd onda hamısı gələcək, deyil? Qıraqdan da qonağı var, 1200 ədəddə lül olacaq. 1200 ədəddə? 1200 ədəddə. Şiş yoxsa dənə-dənə? 600 şiş, 1200 lülə. Hə, dənə-dənə 1200. 1200. Yavralarını çəkək, xanımlarımızı çəkək. Nətərsiz? Biz bayaq sizlə salamlaşmışdıq. Hə, siz niyə getdiniz ki? Niyə getdiniz ki? Siz nə iş görürsünüz toyda? Biz povrələ kömək edirik, yeməyin əzabına kömək edirik. Qazanları açaq görək, nə var göstərin görə. Bura maçadır, hə? Mən şəhərdən bura gələndə Ağdamı təriflədilər ki, Ağdamın kabaqlarının özünün dadı ləzzəti var. Heç arda o dadı ləzzəti görə bilməzsən, mənə dedilər. Düz dedilər, birini verin, baxım, görün dadına. Ancaq lülə pişirmişsiniz, hə? Tikə yoxdur. Ama bunu təzə götürmüşsünüz, üst-üstüdən. Hansını götürün? Səhər-səhər lülə, üst-üstü, cana gedir. Məlim, siz yaxına gəl, adınız nədir? Teymur. Teymur, Əfətli kəndin bütün kebab işi sizdir. Siz baxırsınız. Ağdam rayonunda qalib biz baxırız. Şöyə Ağdam rayonu baxırız. Baxırız, çoxdur, kebabçılarımız çoxdur. Qəşə, daxtıdır, düz deyiblər. Sağ olun, Allah xoşunuz. Bu, mənə saxlayın, sonra yiyərəm də, yaxşı.
Araz üstte, buz üstte telo, kebap yanar köz üstte telo. Araz üstte, buz üstte telo, kebap yanar köz üstte telo. Ben maçanın da adına bakayım görüm. Bir ala göz kız üstte telo. Ve bu nedir? Maça döyür? Bu maçadır. Ve bu nedir bu kazan? O beletidir de öyle bir şey. Hə, o beletidir. Bunu kadınlar yemir de, ancak kişiler yer. Hə? Toyda ancak kişilerin qabağına koyarsın. Kadınlara da soy hikmet verir. Ne der olur? Onu koyun biraz da qəşək pişsin. Hə. Boş qabı götürüp aparım özümə Bakıya. Yaxşı, boş qabı sən yollayarsan, boş qabın içindekine bakı sağda pay verelim. Ne der olur? Ay sizi bu adamlar. Kapı niye bağlıyorsunuz? Gəlin yaxına, belə keçək çəkək hamınızı. Necəsiz? Çox sağ ol. Hoş gəlmişsən, həməşə sən gələsən. İstəmişik həməşə bax belə gəlib Qarabağ bölgəsində, döyüş bölgəsində belə çəkiliş gedə. Orada da otaq var. Yox, orada qaynağım var. Bəliyə girdilər ora, qapını bağladılar. Gələcəkdir. Gələcəklər. Mən bu nəvəmin də sal ora. Sal ora, kadra. Hə. Saldı. Adı nədir nəvənin? Məhərrəm. Məhərrəm danışa bilir? Yox. Məhərrəm? Ay nənə, bu kətdə əzəldən yaşayırsan? Bəli. Elə kişini də bu kətdə görüb sevmiş. Hə, hə. Nətər oldu bəs sevdiniz? Xala oğlu, xala qızıydıq, nə bilim. Bu kətdə deyəsən dəbdir ha, xala qızı, xala oğlu, bibi qızı, bibi oğlu. Qohuma, kənara zada vermirsiniz. Veririk, nə vermirik, yarlıq da, veririk də. Və nətər oldu sevdiniz bir-birinizi? Elə xala oğlu, xala qızıydıq da, nə bilim. Elə balacalıqdan istədik, sonradan nişanlandıq, toyumuz oldu. Neçə yaşınız var idi? 18. Raya xanım batısı sizsiz, hə? Nə verdiniz? Xala. Gəlinə. Fərq yoxdur, bəy gəlin. Valla mən şey almamışam qızıl zad. Podarka qayırmışam çoxlu, xonça bağlamışam. İndi xonçalar qız evindədir, gətirəcəklər bura. İndi qız nə bilim. Yoxsa xonçalar buradadır. Yox, şərbətdə də elə bilinən ki, biz o qız evindədir. Gətirəcəklər indi bura, gəlin. Gələndə qaytarıb gətirəcəklər. Bu Raya xanımı qohuma veriblər, xala oğla evlənib. Bəs siz də qohuma? Mən də mamam oğluna getmişim. Bibiniz oğlu. Hə, sizə bir sevdiniz yoxsa elə bilə valideyn? O, sevdiniz nədir? Leyli Məcnun, əsli kədər. Bizim kimi olmazdı, həqiqi. Əfətli belə sevgi görməmişdi. Necə yaşınız var idi onda? 18 yaşında, əsgərə gedəndə sözləşdik, 25 yaşında keçəndə ailə həyatı qurduq. Məktublaşırdınız əsgərə? Məktublaşmaq nədir, ayrı şeydən danışırdı. Ayrı şeydən nədən? Elə sevgidə, məktub nədir ki? Bax, ən gözəl sözü sizə nə olub? Ən gözəl sözü... Nə bilim, istəmişik də bir-birimizi. Bax, ən gözəl məktubda sözü hansı söz idi ki, siz onu oxuyanda həyəcanlanırdınız? Əhd-i peyman bağlamışıq da, elə bir sözümüzə də düzgün çıxmış. Neçə uşaq var? O məhəbbətdən, o eşqdən? 4 uşağım var, 3 qızım var, köçülmüşəm, bir oğlum var. Subaydı oğlunu? Oğlum subaydı, 9-cu sinifdə oxuyur. Allah qoysa gəlib çəkərsiniz toy eləyəndə. İnşallah. Hoş gəlmişsiniz. Salam. Əla, əla, sağ olun. Siz necəsiniz? Biz sonraki toya gəlmişik. Hə, toya gəlmişik. Siz bəyin birbirisiniz. Qaynımın oğlunun toydu, hə. Bəyim, hə, qaynımızın oğlunun. Nə gətirmişsiniz xonçadan, nə bilim, hədiyədən? Hədiyə gətmişik. Bunu siz gətirmişsiniz. Xanım kimdir? Burada gəlinimdir mənim. Sizin gəlin, nəfər gəlin. Qəşək, super. Super gəlindir. Allah hamıya heylə gəlin qismət eləsin. Bu gəlinin? Bu gəlinin xələtidir. Xələti. Bu da bu meyvəsi, şirniyyatıdır. Hə, daha sonra elə budur hədiyəniz. Yox, hədiyəmiz olacaq da. Hə, pul da salacağıq. Pul da salacağıq. Hə. O müəllim sizin yoldaşınızdır. Hə, o müəllim də mənim yoldaşımdır. Hə, budur müəllim yoldaşınız. Hə, mənim yoldaşım. Nədə tanış olmuşduq? O Ağdamlı, mən Füzuli. Siz Füzulidənsiniz. Füzulidənəm, o Ağdamlandı. Ağdamlar yaxşı baxır, arvatlarına. Yaxşı baxırlar. Yaxşı baxır. Rayonumuzda toya gəlmişdilər. Orada bal qızım məni bəyəndi, qardaşını aldı.
Oradan da toy götü qaçdı amma. Elə həmin günü. Hə, yox, yox, 3 gün sonra götü qaçdı. Toyunda gördüm ki, nə edənə yaxşıdılar. Hə, düşdü könlüm oldu. Özümdə müəllimə işləyirəm.